1990-cı illərdən bəri dünyada ev güc fərqindədir, etirazları böyüdü, evli yaşayanlar ayaqlandı və təşkilatlandı. Dövlətlərin ev güc üçün hərəkətə keçməsi artıq məcburiyyət halına gəldi dövrdə, doğmanın vətənində proses heç yerə açan getmədi. Ev güc haqda icmaların mobilizasiyasına nə şərait yaradıldı, nə də insanlar üçün məlumatlanma, şəbəkələşmə şansı oldu. Hazırda bu tip məlumatsızlıq hallarının narahatlıq yaratdığı icmalar arasında LGBTQ-lər də var. Bugünkü epizodun qonağı YP şəbəkəsindən və GRC-dən Ayxandır. Nəhayət 9-cu səfərdən sonra Ayxanla təkrarən epizodu yazırıq. Xoş gəldin Ayxan. Xoş gördük, sağ ol. Deməli, biz daha əvvəldəsini görüşüb yazmışdıq. Sadəcə yenə texniki problem çıxdı mənim podcastımda deyə silməli olduq. Hə, mən də ümumiyyətlə vaxtımın əksər hissəsini Əliyə ayırıram da. Yəni, Əli bəzən podcast yazmaq istəyir falan. Ürəyinə, könlünə düşəndə, yəni, pis olmasın da uşaqdır. Bir də gecəni çox narahat istəyirdim, tamam. İlk sualını keçirəm mən. Gəlis təməldən başlayaq. İv güc nədir? İv ilə yaşamaq və pozitiv olmaq eynidirmi? İv insan immun çatışmazlığı virusudur. Güc isə qazanılmış immun çatışmazlığı sindromudur. Ümumiyyətlə, texniki tərəfləri ilə və yaxud da tibbi tərəfləri ilə bağlı çox danışmayacaq yəqin bugün. Çünki həmin məlumatları onlayn da tapmaq olar, amma daha çox sosial aspektlərindən danışa bilərik bugün. İV virusu ümumiyyətlə İV virusuna yoluxandan sonra haradasa 7-11 il müddəti ərzində əgər heç bir müalicə alınmazsa həmin vaxt yaranan sindroma qazanılmış immun çatışmazlığı sindromu deyirlər. Normalda insanın immunitetini təşkil edən CD4 hüceyrələri 500 səviyyəsindən yuxarıda olmalıdır. Amma İV yoluxma halında İV virusu həmin hüceyrələri dağıtdığı üçün onların sayını sürətli şəkildə aşağı salır və 500-dən aşağı düşəndə bu artıq siqnal ola bilər və 200-dən aşağı düşəndə isə CD4 hüceyrələrinin sayı mərhələdə artıq insan bədəni ətrafdakı bütün yoluxucu xəstəliklərə çox açıq olur və fərqli-fərqli yoluxucu xəstəliklər yoluxur, insana yoluxa bilir və həmin vəziyyətin də adı qazanılmış immun çatışmazlığı sindromudur. Yəni, bu bir xəstəlik deyil, bu bir sindromdur, hansı ki, səni bütün yoluxucu xəstəliklərə qarşı müdafiəsiz eləyir. İV ilə yaşamaq və İV pozitiv olmaq eynidirmi? Əslində, həm bənzərdir, həm də eyni deyil. Çünki İV ilə yaşamaq üçün mütləq İV yoluxmuş olmaq və yaxud da İV pozitiv olmaq lazım deyil. Əgər siz İV yoluxma riskiniz yüksəkdirsə, ki bu həyat tərzinizlə bağlı ola bilər, təmsil etdiyiniz icma ilə bağlı ola bilər, resurslara əl çatımlılığınızla bağlı ola bilər, yəni interseksional bir yanaşmadan baxanda çoxlu fərqli şeylə əlaqəli ola bilər və əgər sizin İV yoluxma riskiniz yüksəkdirsə, sosial və yaxud da iqtisadi statusunuzla əlaqəli olaraq, siz həmin zamanda İV ilə yaşamış olursunuz artıq və eyni zamanda İV pozitiv olanda, yəni İV yoluxmuş olanda da İV ilə yaşamış olursunuz. Sualım var, İV xəstəlik deyil. Bəs güc o zaman xəstəlik deyil də eyni şəkildə. Xəstəlik deyəndə, xəstəlik biraz çox ümumi anlayışdır, amma güc sindromdur, yəni bir bədənin bir halıdır, belə deyək də. Amma məsələn, güc olan və yaxud da qazanılmış immun çatışmazlığı sindromu olan insanlar birbaşa olaraq İV virusunun özünün törətdiyi nəyəsə görə əziyyət çəkmirlər. Sadəcə onların bədənləri həddindən artıq müdafiəsiz olur deyə adətən bizim ətrafımızda olan çoxlu yoluxucu xəstəlik və viruslar, hansı ki, məsələn, bizim hal-hazırda bu podcasti yazdığımız otaqda belə minlərlə vərəm çöpü, nə bilim, fərqli-fərqli göbələklər və yaxud da fərqli xəstəlik yarada biləcək mikroorqanizmlər ola bilər, amma bizim bədənimizin özünün müdafiəsi var deyə onlar bizə təsir eləmir. Amma qazanılmış immun çatışmazlığı sindromu olan insanlarda bu təbii özünü müdafiə olmadığı üçün onlar çox həssasdırlar və açıqdırlar bu cür yoluxucu xəstəliklərə. Yəni, əsas problemlər oradan qaynaqlanır, belə deyək. Hə, bir də bayaq dediyin kimi, əslində biz burada daha tibbi tərəfdən çox sosial tərəflərindən danışacağıq. Çünki fikirləşirəm ki, icma içərisində İV mövzusunda heç məlumatlama demək olar yoxdur həqiqətən də. Deməli, bir də fəsində İV və QİÇ-lə bağlı bir təlimdə idim. Və təlimdə, məsələn, insanlardan təlimçilər suallar soruşanda sualların qarşılığında verilməli cavablardan tamam əks istiqamətdə, məsələn, yönəlirdilər. Hatta orada şey var idi, otaq 3 hissəyə bölünmüşdü, razı, narazı bir də orta hissəsi var idi. Bu arada gender resursun təlimi idi o da.
Və deməli belə bir şeydir. İnsanların daha çox razı ola biləcəyi hissələrdə insanlar orta hissədə dayanırdı. Ya da ki, narazıya gedənlər var idi. Hansı ki, mən heç belə açıq belə performans gözləmirdim də. Ya da məsələn, icma görüşlərində bəzən biz görürük ki, insanlar çox, çox qorxurlar da mövzudan. Elə bil ki, 90-cı illərdəki o filmlərdə idi. Hələ də insanlar, nə bilim, Amerikada bir krizis var idi. Ay, HIV gəlir, nə bilim, qışqırır, bağırır. Elə bil o filmlərin içərisində hələ də o reaksiyayla qarşılığılar deyə. Fikirləşən, məncə sosial tərəflərlə danışmaq daha çox vacibdir. Ən azından bu podcastda. Və səncə sosial tərəflər deyəndə biz nələri nəzərdə tuta bilərik və fərqindəliyi ilə bağlı hansı problemlərimiz var ümumiyyətlə? Even sosial tərəfləri deyəndə çox belə geniş başlıq olur, çünki onun içinə, nə bilim, məncə iqtisadi və siyasi tərəflər də daxil olunur. Amma əgər sırf cəmiyyət səviyyəsində danışırıqsa, yəqin ki, bu stigmalardan danışa bilərik. Aha. Və daha maraqlısı miflərdən, hansı ki, insanların xəyal gücünün sərhədləri yoxdur həmin miflərə gəldikdə. Hə, və yəni belə əməlli başlı psixoloji thriller filmlərinin ssenarisidir. Çox, bir çox mif və eyni zamanda stigmalar, bayaq dediyim kimi. Amma məsələn, daha detallı bəlkə başlıq adları çəksək daha ətraflı danışmaq olar. Bu arada məsələn, siz həmin o filmlər deyəndə mənim ağlıma məsələn Türkiyədəki şey gəlir o. Bir dənə film var idi. İncir Reçeli. İncir Reçeli. Ayrı yatırdılar da aralarından mənə qıç keçməsin, niv keçməsin, gizgit söhbətlər falan var idi orada. Və adam, yəni həmin filmdə başrolda olan qız ölürdü. Və yəni çox qəribədir. Niyə ölür? Onu heç kim bilmir. Reçeli ilə bağlı da, yəni yeni şeylə bağlı yəni, o. Dövrlə bağlıdır. Aha, yəni hiss eləyirsən ki, rejissor filmi çəkməmişdən əvvəl zəhmət çəkib bir Wikipediyaya belə baxmayıb da. O şeyə baxıb, Pulse serialına var idi, hamı qırılır zad. Orada da HIV mövzusu gedirdi, həmişə onu çox bir dəhşətli göstərirdilərdi. İnsanlar həm qan tökür üstünə, küçələrə zada çıxır. Bəlkə də bunlar yaşanmış şeylər ola bilir, amma bəzən mən düşünmürəm ki, bunu bu qədər dəhşətləşdirməyimiz lazımdır, kimi gəlir mənə. Amma belə bir şey var da, Pulse-un əhatə elədiyi vaxt müddət ərzində eyni zamanda məsələn maraqlı bir sənədli film var, Paris is Burning. Paris yanır. Hə, məsələn orada da o müddətlə üst-üstə düşür təqribən və həmin vaxt üçün bu həqiqətən yəni kişilərə çox narahat eləyəcək bir şey. Aha, həm insanlara çox narahat eləyəcək mövzu idi, həm də ki bu narahatlıqlar əsaslı idi da. Çünki inanılmaz dərəcədə stigma var idi. Hətta həmin müddət üçün GIST demirdilər, gay related immunodeficiency deyirdilər, GRID. Yəni elə görülürdü ki, sırf gaylərdə olan bir xəstəlikdir, gay xəstəlikdir. Hətta gay cancer də deyən var idi, gay xərçəngi. Ona görə həmin müddət üçün çox acib idi o ictimai vəkilliyin aparılması. O zaman səncə HIV fobiya həm də özü ilə bizə queer fobiyanı gətirib? Məsələn, bundan bağlı nələri bilir ümumiyyətlə? Məsələn, mən bifob orada bir neçə hadisələr var idi o vaxtı. Cərəyən edənlər bilirəm belə ki, fikirləşirlər ki, biseksual insanlarda, xüsusən biseksual kişilərdən o gay seks deyirlər onlar. Hə, oradan belə keçir, sonra gətirirlər sis etlərin arasında falan. Məsələn, belə ifadələr var idi. Həmçinin məncə homofobiyanı ya da transfobiyanı da özünə gətirib. Üzənə dediyim bu misal tam məncə misaldır ki, əslində. Üzənə necə queerfobiyanı belə cərəyən elətdirib də bu. Hə, məncə də elədir. Yəni, ancaq HIV ilə bağlı stigma bunu tətikləyir məsələsi deyil də homofobiyanı. Məncə ikisi qarşılıqlı bir-birini qıcıqlandırır və yaxud da qüvvətləndirir demək olar. Çünki onsuz da queerlər davamlı belə istisna olunmuş və təcrid olunmuş icma kimi görünür və eyni zamanda queerləri də bir xəstəliklə eyniləşdirəndə, yəni ikisini də təcrid eləmək istəyi çox baskın olur da və ona görə eyniləşdirmək rahatdır. Məsələn, xərçəngdən hər il nə qədər insan ölür yəni və yaxud da çoxlu başqa xəstəlikdən, amma heç biri bu qədər qorxucu gəlmir insanlara. Çünki onun arxasında da bir, yəni HIV-lə bağlı qorxuların və bundan bağlı stigmanın da arxasında homofobiya var ki, əgər okey və yaxud da queerfobiya deyək, əgər mən HIV pozitiv olsam, elə biləcəklər ki, mən əxlaqsızam, yəni belə bir şey. Eyni zamanda da əgər queerdirsə kimsə və yaxud mən queerəmsə, 100% cinsi yolla yoluxan xəstəlikləri var. Sən HIV-i vurğuluyorlar və məncə bu cinsi yolla HIV-in yoluxması olduğuna görə biraz da queerləri daha belə seksual həyatı ilə vurmağa çalışırlar deyə çox belə eyni gəlir. Və bir də bizdə də şey var da, HIV belə ən belə pis 3 icmaya yoluxur da, pozğunlar, narkomanlar, nəvim, petuxlar. O üçündən çıxır da hələ. Və bu arada hip-hop fikirlər hələ də
cərəyan edir. Deməli, sözaltı sözlüyü deyə bir sözlük var Azərbaycanda və mən ona girirəm arada. Və orada belə bir şey var idi ki, Pride ayı, qürur ayına görə bəs oradakı macəraşa bir başlığı göy qoşağı rənglərində eləmişdi. Və həmin başlıqda dava çıxmışdı mənim üzərimdə, ona görə eləmişdilər. Sağ olsunlar, amma belə bir şey də oldu sonra. Bir nəfər qip yazmışdı ki, qits mağarasıdır bunlar. Qits mağarasıdır dedi. Və onda belə görmüşdüm ki, oy da, bu nədir də, hələ də bu səbəb gedir yəni. Yəni, qits mağarası da. Aha, hələ də o söhbətin getməməyi üçün bir əsas yoxdur da. Nə dəyişib ki, yəni son 20 ildə görünürlüklə bağlı? Eynə, ümumiyyətlə hansı resurslarımız var ki, yəni biz, məsələn, icmalaşa bilirik, demək olar ki, məncə yox. Nə bilim, nələri əldə edə bilirik ki, bu bizim ən azından fərqindəliyimiz üçün çox müsbət olsun. Nə mediada görünürlüyü var, nə insanlar rahat şəkildə özlərini ifadə edə bilirlər. Hə, elə də əslində. Amma elə prosesdir ki, məncə, həm mövzunun həssaslığını nəzərə alsaq, həm bu həssas mövzu ilə bağlı insanların şəxsi məlumatlarının məxfiliyini qorumağa çalışması nəzərə alsaq, və yaxud da ümumiyyətlə olan cəmiyyətdə zorakılığı nəzərə alsaq bu və bu kimi mövzularda məncə həqiqətən çox çətin və uzun prosesi tələb eləyən bir yoldur da bu ki, sən İYİV görünürlüyünü artırasan, İYİV-lə bağlı resurslara əl çatımlığı artırasan və s. İYİV haqda miflər dedik də, mən yenə miflərə qayıtmaq istəyirəm. Bir qorxu filmlərindən ya da ki, qorxu filminə bənzəyən bəzi səhnələrdən danışmaq istəyirəm. Deməli, mən belə bir şey eşitmişdim. Yenə hansı görüşlərdir ya təlimdə idi. Nəsə, HIV mövzusu açılmışdı və bir dənə adam qayıtdı belə bir şey dedi. Deməli, mən dostum ki, mənəsə səks eləyib, yoxsa onun tanışımı səks eləyib. Daha sonra belə olub ki, partneru çıxıb tezdən gedib. Bu divara da, güzgüyə də pomadayla yazıb ki, İV dünyasına xoş gəldin, bunu yoluqdurum. Çox horror səhnədə, belə əsl bir kino manşet qapaq hissəsi ola biləcək bir şeydir. Və bayaq da, hələ də buna inananlar var bir də. Hə, ədəbiyyatda əsas da belə çox da güclü olmayan incəsənət insan, belə mainstream əsas axım incəsənət insanlarının diqqət çəkmək üçün istifadə elədiyi mövzulardan biridir də bu. Və tabi bir dənə də elə hekayə var idi ki, adam olur, evində tək içən yerdə qapısı döyülür, çox gözəl bir qız gəlmiş olur onun yanına, onlar gecəni bir yerdə keçirdilər, adam da niyəsə sorğulamır ki, sən kimsən də elə gəlir, girir içəri, nəsə seks eləyirlər və səhər oyanır, görür qız yoxdur, qeyd qoyub ona və qeyd də bundan bağlıdır ki, o vaxtı qızın anası, qızın anası ailəsini qoyub bu oğlan sevgilisiymişdi, onunla gedib deyə. Qız güya intiqam alır da indi həmin oğlandan. Gedib özünü İV yoxdurub, sonra gəlib yoxdur. Yəni, hardan bilirsən də, ümumiyyətlə ki, yoluxacaq. Yəni, yoluxmaya da bilər. Hə, yoluxma bölgədə. Çox, bilməli, çox dəhşətli gəlir hədə insanlara bunu inanması və bunu görüşlərdən müzakirəyə çıxartmaları da. Bilməli, daha belə böyük potensial gözləyirəm, əslində görüşlərdən. Və görüşlər demiş ki, ağlıma da bir şey gəlir mənim bu arada. Əgər mövzudan mövzuya çox sürətini keçirəmizə mənə xəbər verir. Deməli, mən əslində buna diqqət eləmişəm ki, düzdür, təbii ki, icmanın öz keçirdiyi təlim ya da ki, icma içərisində keçirən təlimləri nəzərdə tutmuram. Amma bir çox yerdə görmüşəm də, İV qitsə bağlı belə təlim ya da ki, seminar kimi şeylər keçirilir. Bunların hamısı İV ilə yaşamayan insanları sadəcə qorumaq dırnaq içərisində məqsəddə olur. Da. Məsələn, orada deyilər ki, İV barəsində təlim. Okay. Prezervativ taxın. Yəni, nə, okey, prezervativ hamı taxsın, lab istəyir, taxsın, taxmasın. Bunun adiyyatı yoxdur da mövzuna ya. Siz oradakı yəni insanlar sadəcə İV ilə yaşamayanları bir növ İV-dən dırnaq içərisində yendirəm ya da sərt bir şəkildə edirəm qorumaq üçün oraya yığışıblar da. Sanki İV ilə yaşayan insanlar yoxdur. Bunların İV ilə yaşayan insanlara diqqət çəkməyə də ehtiyac yoxdur. Və ümumiyyətlə İV ilə bağlı nəsə edəndə heç İV ilə yaşayan insanlar da orada olmalı deyil hətta. Bu gəlməsinlər, daha qorunaq falan. Özləri üçün yığışıb belə maraqlı kampaniyalar təşkil edirlər və həqiqətən bu artıq məni çox narahat eləməyə başlayır. Və həmin yığıncaqlarda da çox vaxt belə çox əlaqəsiz, nə bilim, qəribə şeylər eləyirlər də, heç bir sosial təsiri olmayan fəaliyyətləri olur. Gələnlər ümumiyyətlə məncə çox əlaqəsiz adamlar olur. Sertifikat almaq üçün gəlir. Hürmət kömür. Dost agent zat gəlir. Yəni, bunların əsas da vətəndaş cəmiyyətindəsənsə bu cür şeylərin background-unu görmək çox rahatdır da. Ki, kimsə UN-dən, Birləşmiş Millətlərdən və yaxud da başqa hansısa böyük ənənəviçi
təşkilatdan pul alıb bununla bağlı. Çünki oxucu xəstəlikləri azaltmaq və yaxud da insanların sağlamlığı, əl çatımlığını artırmaq. İnkişaf məqsədləri var. STG-lər açılış yadımdan çıxıb tam. Sən onlardan, onların içində qeyd olunur da onlar və bununla bağlı çox ciddi məbləğlər ödənilir fərqli təşkilatlara və onlar da sadəcə bir dənə təlim eləyib, yalanan 3 dənə kondom, prezervativ 3-4 dənə də balaca lubrikant paylamaqla orada ciddi məbləğlər yiyə bilirlər də. Ona görə artıq mən belə şeyləri görəndə mənə təəccüblü gəlmir də ki, bu dayı-dayın yəni nə əlaqəsi var ümumiyyətlə həssas qruplarla və yaxud da... Bu arada həmin o təşkilatlarla danışıb ki, birazdan çox yaxşı deyinməyə hazırlaşıram, çünki çox pis doluyam onlarla bağlı. Mən belə bir şey də amma demək istəyirəm, biz prezervativ taxmaqdan dedik, məncə ki, buranı keçmədən onu danışaq. Səncə prezervativ işlətmək bir ciddi bir məcburiyyət olmalıdırmı? Ya da bizim, həqiqətən, bunu özüm sorğuluyuram. Prezervativ taxmağı mı sadəcə danışmalıyıq? Yoxsa, ya nədir? Çünki hər dəfə, məsələn, biz bunu mən ən azından işlətirəm ki, prezervativ tax, prezervativ tax. Yəni, eyni sözü sanki çox təkrarı gəlir. Və fikirləşəm, okey, bəlkə də prezervativ taxmaq istəməyənlər də ola bilər və əgər onlar riski göz alırlarsa, məncə bir də dayatmaq eləmək də biraz qəribə gəlir mənə. Əslində bu prezervativ tax mövzusu çox birbaşa sürətli blitz intervention üçündür, yəni müdaxilə üçündür. Ki, okey, sorğulama heç nəyi, çünki onu müzakirə eləyəcək qədər vaxt resursumuz yoxdur. Sadəcə bu prezervativi götür və seks eləyəndə istifadə elə. Çünki, yəni, bu o fikirdən gəlir ki, okey də, ən optimal variantda oluna biləcək şey budur. Amma məncə artıq yavaş-yavaş bu özü də sorğulanır və müzakirəyə açılır. Hansı ki, çox yaxşıdır əslində. Yəni, mən nə düşünürəm bununla bağlı? Məncə, okey, yəni, prezervativlərin qoruma faizi yetəri qədər yüksəkdir və taxılması yaxşıdır. Amma eyni zamanda digər tərəfdən də, yəni, insanların seçimləri öz qərarlarıdır. Əsas məsələ odur ki, onların öz qərarlarını səhih şəkildə verəcək qədər informasiya resurslarına çıxış olsun. Yəni, bilsin ki, okey, yəni, IV bu yollarla yoluxur və yaxud da IV olmasın, IPV olsun, papiloma virusu və yaxud da başqa cinsi yolla yoluxan xəstəliklər. Onların necə yoluxduğunu, onlardan necə qoruna biləcəyini bilsin və öz qərarını özü versin. Aha, və yəni bunu bilmək də məcburiyyət olaraq demirəm, sadəcə onu biləcəyi qədər resurslara çıxışı olsun, yəni bizim eləyə biləcəyimiz budur və ondan sonra özləri qərar verə bilər insanlar əlbəttə ki. Eynən, mən məsələ demək istədiyim mövzu tam olaraq buydu, yəni informasiya kifayət qədər çıxış yoxdur və biraz da insanların prezervativindən bağlıdır məncə mifləri ya da ki stereotiplər var ki qaqa kayf vermir də istədiyin qədər filan o da əslində məncə çox qəribədir də və şey deyənlər olur mənə yaramı prezervativli come on yəni də yəni razı verir yoxdur da var yəni cəmal ayağını görməsək inanarıq mənasız söhbətlərdə deyirəm neysə əsəbləşdim bu hissə ilə bağlı bir dənə qaydıram ilk mövzuya bunu soruşmadım hansı yollarla yoluxa bilirik və həmin yoluxma yolları ilə bağlı miflərin narahatlıqlar nədir. Burada, məsələn, həmçinin şey də var. Məsələn, yoluxacağımız yollardan nə qədər çəkinmək lazımdır? Kimi bir sual da verəcəm sənə. İlk öncə məncə başlayaq, hansı yollardan yoluxa bilirik? Bu çox belə tipik sualdır əslində, amma belə ümumi desək, ən çox ya cinsi yolla yoluxmaq olur, ya anadan uşağa, ya eyni iynədən istifadə eləməklə, əsas da narkoloji asıllığı olan insanlar üçün keçərlidir bu. Və yaxud da süd vermə vaxtı, laktasiya vaxtı anadan övlada yoluxa bilir və yaxud da hamiləlik müddətində. Yani bu arada kiçik bir not anadan uşağa yerinə şey deyək. Okey, bu istəməzi təkrardır. Anadan uşağa deyək, depka. Anadan deyək uşağa. Ama ne dedim ki? Anadan uşağa deyək, axa. Bətin sadəcə anda olur. Ana qadın olur ancaq. Bəlkə kişidir bu doğur, ata olur. Kişi olanda ata olur, qadın olanda ana olur. Yolda gözü prosa ata olaraq identifiye edir. Okey, o ola bilər. Amma yəni hər ana qadın deyildir. Bir də yoluxma mövzusunda miflərdə çox partnyorluq düşüncəsi var. Və bir də özünü qəribə şəkildə qurbanlaşdırma mövzusu da var. Qurbanlaşdırma ilə bağlı mənim fikrim var. İstəyirsən çox partnyorluqla bağlı nəsə düşünürsənsə bunu deyə bilərsən. Bir də şey var, məsələn, çox partnyorlu olanda ya da ki, qrup sekslər falan yəni sənə keçmək ehtimalı daha çoxdur kimi belə bir şeylər fırlanır hal-hazırda. Xüsusən də Hornet-də fırlanır. Və məsələn Hornet-də də qrup seks axtaranlara ya da çox partnyorlu olduğu bilinən insanlara qayıdıb şeydir, səndə min cür xəstəliyi var. Yəni, əlbəttə ki, bu heç nəyin göstəricisi deyil, amma ehtimal olaraq nə qədər çox məruz qalma ehtimalı yaradacaq situasiyanın içində olursansa,
Yəni yoluxma ehtimalını da artırdı. Ona görə məsələn yaşam tərzinə və yaxud da ki sırf məsələn seks həyatından danışırıqsa, seks üstünlük verimlərinə əsasən sənin HIV ilə bağlı test müddətin qısalmalıdır əslində. Məsələn, çox tez-tez partnyor dəyişirsənsə və yaxud da ki, yəni qoruyucusuz seks eləyirsənsə çoxlu insanla daha yaxşıdır ki, 2 və yaxud da 3 aydan bir test eləyəsən. Amma əgər bir partnyorlusansa daha gec eləyə bilərsən gec müddətlərlə testlər. Yəni hə, o əslində faiz olaraq təsir eləyə bilər. Amma bu demək deyil də ki, sən mən əslində demək istəyirəm. Əlbəttə, yəni bir dəfə də seks eləyib İV yoxa bilərsən, heç ümumiyyətlə seks eləməyib, başqa məncə narkotik istifadə edirsənsə damardan birbaşa onunla da yoxa bilərsən. Yəni bilə bilmirsən də. Yəni məncə məsələn bu özü də şəxsləri qurbanlaşdırır. Amma şeylə bağlı başqa şey deyəcəm, orgiyalarla bağlı. Əsas da bilmirəm Azərbaycanda orgiya mədəniyyəti necədir. Amma belə bir məsələ var ki, sən qrup seks eləyən vaxtı tutan penisi olan bir insan olaraq qoruyucu taxmısansa, qoruyucu istifadə edirsənsə, amma sən fərqli-fərqli insanlarla penetrasiya edirsən və qoruyucunu dəyişdirmirsənsə, bu EV yoluxdurmaq, özünə yoluxmasa belə, yoluxdurmaq riskini artırırsan. Bu bir. İkincisi də ki, orgiyalarda əsasən ya alkoqol, ya başqa hansısa maddənin təsirində olmaq ehtimalı daha yüksək olur. Çünki belə parti fason bir şey orada, parti vari. Həmin hallarda da daha sağlam seçimlər eləmək ehtimalın aşağı düşür. Ki bunun içinə qoruyucudan istifadə eləmək ehtimalı da daxildir və yəni çox risk götürməyə meyilli olursan, belə deyək. Ona görə həmin vaxtlarda istifadə eləməmiş ola bilərsən. Hətta bununla bağlı bir documentary var idi, sənədli film. UK-də bir cinsi yolan yoxan xəstəliklər klinikasında 2 aylıq müddət ərzində çəkilmiş bir sənədli filmdir və orada çox fərqli keysləri çəkiblər. Onlardan biri bu orgiya və yaxud da qrup sekslə bağlı idi və başqa keyslər də var idi. Əgər istəsən, məsələn, deyərəm sənə adını, linkini qoya bilərsən. Mən linkini paylaşa bilərəm, məncə də maraqlı olaraq dinləyənlər üçün. Bir də ki, mən burdan qurbanlaşdırmaya təkrar qayıdıram. Bayaq dediyimiz ki, məsələn, həmin Hornetdə mən görmüşdüm ki, adamlar üzrə verir cümublar ki, sən çox seks edirsən, səndə min cür xəstəlik var, nə bilim, nə var, nə arzu xəstəliyi doldurublar da oranın söhüşlərindən. Məncə bu əslində həm şəxsi qurbanlaşdırır, həm də ki, belə bir şey də görmüşdüm ki, İV pozitiv olan insanlar özləri də yazırdılar ki, mən sadəcə İV pozitiv insanları axtarıram, çünki kiməsə keçirtmək istəmirəm deyə bir şey var idi. Məncə bu miflər də əslində insanlara elə vəziyyətə gətirir ki, artıq onlar da özlərini qurbanlaşdırırlar da. Bu mənə həqiqətən çox qəribə hissətdirmiş ki, yaxın, niyə belə olmalıdır filan. Siz həmin insanı yazsam da mesajıma cavab vermədi. Hə, mən də razıyam onun. Çünki yəni cəmiyyətin içində ümumi formalaşmış bir qorxu var, hansı ki kollektiv şuurda da yer eləyir və nəsildən nəslə də ötürülür və sənin EV yoluxmağın və yaxud EV pozitiv olmağın bu qorxuda nəyisi dəyişdirmir də, birdən-birə həmin narahatlıqdan və yaxud da sağlamlıqla bağlı travmaların varsa, qorxuların, təşvişlərin varsa, yəni çətindir bunun birdən-birə öhdəsindən gəlmək. Ona görə onu özünə yönləndirməyin, həmin qorxunu və təşvişi çox məncə öyrəşmişdir. Deməli, bir dəfəsində də bir təlimdə idi. Təlimçi qayıtdı, dedi ki, bəs hamı gözlərini yumsun və təsəvvür etsin ki, İV mərkəzinə, qiç mərkəzinə gedir, qiç təmin mübarizə mərkəzinə gedir və orada məsələn düşünür ki, test verir, nəticəsi necə təsəvvür etsə çıxır və bununla da reaksiya alır. Mən fikirləşirəm ki, indi məndə İV pozitivəm, götürüb Facebookda paylaşıram ki, mən İV pozitivəm. Sevinə-sevinə, kişilərlə narahat olmuyor, uzaq, aktivizm zaten. Okey, yəni məncə bu da okey deyil. Bu yaxşı bir, niyə? Çünki... Mən razı deyiləm, çox da maraqlıydı. Yox, sən elə eləyə bilərsən, sadəcə bunun belə gözlənti kimi olmağı da. Çünki o, yəni, insanların həssaslıqları məncə tamamilə anlaşılandı da. Yox, eynən, mən sadəcə burada öz hekayəmi bölüşmək istəmişdim ki, həm ağlıma belə bir şey gəldi. Düzü bilməm, o situasiyada mən necə reaksiya verəyəm ki... Amma yəni, o an belə ağlıma niyəsə elə bir şey gəlmişdir. Əslində olsun, Zibeydə edəcək. Zibeydə xanım, mən nə eləyə bilərəm? Zibeydə xanım da vəkildir bu arada. Əgər dinləyirsə ona salamlar gəlir. Zibeydə xanım çox istəyir. Bəs belə xarici ölkələrə getmək, universitetlərə, xüsusən xarici ölkələrdəki universitetlərə nəzərə tuturam və iş yerlərinə giriş zamanı problemlər var səncə? Çünki mən eşitmişdim ki, bəzi ölkələrə girəndə səndən sağlamlıq testləri istəyirlər və bunun içərisində IV testləri də daxildir və IV testi verməyə bilmək məcbursan da, ya da ki, hansı iş yerlərinə girəndə səndən sağlamlıq testi istəyirlər, bilmirəm, Azərbaycanda necədir, amma orada da IV testi verməlisən. Hə, əslində elədir.
Bəzi yerlərə girəndə tələb edirlər o testi. Məsələn, Azərbaycanda Aviasiya Akademiyasına səhv eləmirəmsə var. Dənizçilik Akademiyasıdır o yerin adı. Dənizçilik Akademiyasında da var. İnan ki, məlumatım yoxdur. Hə, neysə, dənizçiliklə bağlı təhsilin olduğu hansı qurumdursa orada da var. Çünki bunu icmada olan insanlardan işitmişəm ki, belə bir test tələb edirlər. Və eyni zamanda iş yeri olaraq da SOCAR səhv eləmirəmsə 15 gün dənizdə olacaq insanlardan falan o cür pozisiyalar üçün müraciət edən insanlardan istəyir. Amma bununla bağlı dəqiq heç nə bilmirəm. Sadəcə belə üçüncü tərəflərdən eşitdiyim məlumatlardır. Amma məsələn, bəzi ölkələrlə bağlı dəqiqliklə bilirəm ki, EIF testi tələb edirlər. Məsələn, Çin tələb edir. Eyni zamanda 2007-ci ilə qədər səhv eləmirəmsə ABŞ da tələb edirdi. Bu çox qəribədir də. Yəni, heç bir məntiqi əsas tapa bilmirəm bunda. Çünki nəyə görə başqa heç nəyin yox. Məs EIF-in testini istəyirsən. Okey, bu yəni COVID kimi hava damcı yolu ilə yoluxan xəstəlik də deyil, yəni və yaxud virus deyil. Həqiqətən insanın özünün tənzimləyə biləcəyi və eyni zamanda hər iki tərəfin və yaxud hər iki tərəfsə yoluxan və yoluxduran tərəflərin hər ikisinin razılığı, ortaq məsuliyyətidir və hər ikisinin razılığı rol oynayır bunda. Ona görə tamamilə əsassızdır məncə bu cür. Məsələn, iş yerlərinə əlavə hovuzlarda da bəzən bu testlər olur və əlavə olaraq evlənərkən artıq testlər olur da bu HIV testi falan vermək lazımdır. Sadəcə bilmək istədiyim buna bağlı kiçik bir qeyd var ki, tutaq ki, tərəflər evlənirlər, iki nəfər Azərbaycanda, gedirlər, test verirlər, məsələn, tutaq ki, biri HIV pozitivdir. O zaman onun partnerinə evlənmək istədiyi şəxsə bu birbaşa məlumat verilir, yoxsa şəxs özün məlumat verməsinə belə buraxılır onun? O mənə çox maraqlı gəlir, görürsən hansıdır? Onlar birbaşa məlumat vermək yerinə disclose olunur, yəni açılmalıdır o nəticələr, hər iki tərəfə bildirilir. Mən məsələn tanıdığım bir nəfərin çox belə adı bir yana ümumiyyətlə çox detal vermək istəmirəm. Məsələn, onun HIV pozitiv olduğunu, EIF pozitiv olduğunu evlənməyə hazırlaşarkən verdiyi test vaxtı öyrənmişdi. Amma əslində bir tərəfdən əlbəttə ki, insanların şəxsi sərhədlərinə bu cür müdaxilə eləyə bilməz heç kim və belə bir məcburiyyət qoya bilməz. Amma o birisi tərəfdən də bunun sadəcə məsləhət kimi olmağı evlənməmişdən əvvəl ki, bunun bir option kimi olmağı, seçim kimi olmağı məncə yaxşıdır. Çünki məsləhət, məsələn, deyilməsinin məsləhət olması, yoxsa test verməyin məsləhət olması? Yox, deyilməsi, yox, test verməyin. Deyilməsi ümumiyyətlə, yəni deyilməsi heç, deyilməsini nəzərdə tutmurdum. Deyilməsi başı bir abırçılıqdır. Amma yəni belə bir test eləyə bilərsiniz kimi bir recommendation və yaxud da həmin şəraiti yarada bilsələr çox yaxşı olar məncə ki, müraciət eləməyə gəldi. Sadəcə anonim şəkildə girib özləri test verə bilsinlər. Məncə elə olsa eləyə bilər insanlar, yəni özləri də. Bu mütləq şəkildə deməlisən falan, mənim bədənimlə bağlı olan bir şeydir. Əlbəttə, niyə mütləq deməliyim? Desəm deyirəm, deməsəm dömərəm yəni. Ümumiyyətlə testin məcburi evlənmək üçün test məcburi test olmağı da heç düzgün deyil məncə. Hələ onun nəticələrini başqa insanlara demək bir yana qalsın, yəni hə. Və bir də Azərbaycanda onsuz da HIV mövzusunda işləyən iki yer tanıyıram onsuz. Biri QİÇS mərkəzidir, QİÇS-ə mübarizə mərkəzi daha doğrusu. Mən onlarla bağlı kiçik bir küçə eventindən danışmaq istəyirəm. Deməli, bir dəfəsində küçədəyəm. Bəs bir qrup insan beylərinə QİÇS, HIV belə simvolları falan, QİÇS yazılar falan. Mən deyim, nə olur, bunu aksiyazda deyirlər, ölkədə nə olur? Mən də qaçım yanlarını görüm, nə baş verir burada, bilmədim mövzuna. Deməli, qaçıb yaxınlaşmışam, düzdür, çox ciddi bir şey də gözləmirdim. Amma getdim yanlarına, belə bir şey oldu. Sən demə, QİÇS-lə mübarizə mərkəzindən gəliblər və sorğu keçirirdilər. Mən dedim ki, məndən də soruşun. Qayt belə idi ki, yoluxma yollarını bilirsiniz dedim, hə, götürdü, yoluxma yollarını bilirsiniz də plus qoydu, nə bilim, 10-15 dənə sual vardı, hamısına bilir-bilir-bilirə bastı. Bir dənə orada qadındı, kişiyə də dedim, kişi yazma, qadın yaz, dedim, əslində transam, qayt edə hansını yazdım mənim, dedim, qadın yaz, qadın yazdı, belə çox mənasız bir şey. Heç lazım olmayacaq maska, heç lazım olmayacaq kitabça ilə pin götürdüm yani. Belə bir. Mən bunu nəzərdə tuturdum o əvvəl dediyim böyük büdcələrlə işləmək əsasında. Çünki QİÇS mərkəzi beynəlxalq təşkilatlardan da ödəniş alır. Bununla bağlı qrant alır. Eyni zamanda dövlət quruluşlarından da. Yəni amma ona görədir ki, ortada bir şey yoxdur. Ortada yəni. Köhnə tərəzi daşlarından adamlar üçün olsa da ölçülərlə. Psixoloq desən, psixoloq onsuz da fobikdir konkret. Yəni açıqdır da, psixoloqun heç bir açıq düşüncəsi də yoxdur. Sadəcə bura gələnlər petuxlardır deyə onun petuxlara okey yanaşır. Yəni heç bir reaksiya verəmir işinə görə, maaşına görə. Ən azından mənə elə gəlir. Səhv də demiş ola bilərəm təbii ki. Amma yəni sən onsuz da onun şəxsi yanaşmasını
ölçebilmezsen ki, esas bizim yani iş mühitinde talebimiz oldu ki profesyonel yanaşsın ve bu cür qərəzləri öz... Sence profesyonel yanaşır o? Mən açığı bilmirəm, psixologun qəbulunda olmamışam. Amma gözləntim o deyildi ki, mən onu çöldə görəndə gəlsin mən desin ki, ay kız, nə dersin falan, niyə də gördüm səni o gün falan. Bu deyildi gözləntim, sadəcə o da ki, o öz işini lazımi qaydada çatdırsın və müəyyən mənada həssaslığı olsun. Məsələn, orada əvvəl işləyən, indi deyilsin işləmi, amma bir nəfər var idi, Telman doktor. O, məsələn, okey gəlirdi mənə həmişə mən yoxlanışa gidəndə. Çünki, bilmirəm, bəlkə də başqa insanların təcrübələri fərqlidir ondan. Amma mən kimliyimi aşkarlaya bilmişəm də ona ki, seks təcrübələrim nələrdi, necə, qorunma həyatım necədir və s. Və hansısa reaksiya zərrəciyi belə görməmişəm də okey olub. Hə, bu maraqlıdır. Bir də ki, məsələn, belə bir şey də orada eşitmişdim ki, insanların konfidensiallığı ilə bağlı ciddi bir şey var. Məsələn, sən kimlə danışsan, o bir həkim şap girir içəri, belə də olmalıdır da, yəni poliklinikada olur ya, məsələn, heç həssas yanaşmaları sənə hop girirlər içəri, eyni üsul orada da davam edir. Bir də bu HIV qiç mövzusunda işləyən gender və tərəqqi var. Gender və tərəqqi, ictimai birliyi belə uzun-uzun. Heç bir funksiyalarda yoxdur uşaqlar, orada test verməyin, açıq şəkildə bunu mən çalış edirəm. Test zat da verməyin, çünki sizin hər an verdiyiniz testin nəticələrini sizdən öncə 30 nəfər bilər, sonra gəlib sizə çıxar. Ona görə də çora getmək də məsələt deyil, çox da təhlükəli bir yerdir. Keyfiyyəti də deyil, eşitdiyim qədərlə. Ona görə də məncə getməyin oralara. Digər mövzuya keçmək istəyərəm. İcma daxili ifobiya varmı səncə? Və əslində danışdıq biz bayaqdan ki, var. Özünü necə göstərir bu fobiyalar səncə? İcma daxili ifobiya məncə var, hə, əlbəttə ki, əsas da gay və yaxud da trans community-də çox hiss olunur. Hətta yenə üçüncü tərəflərdən eşitdiyim bir məlumata görə uzun müddətli fəaliyyət göstərən bir trans qadın, seks işçisi digər insanları şantaj edirmiş ki, onların yəni onların EV statusunu aşkarlamaqla şantaj edirmiş. Hə. Və eyni zamanda bu həmçinin bir stigmadır icma içində. Təhqir üçün istifadə edirlər. Həm EV, həm cinsi yolla yoluxan digər xəstəlikləri. Bu formaları da göstərir. Amma həmçinin bunun ancaq sözdə yox, davranışlara da keçən mərhələsi var da məncə. Çünki insanları istisna eləyə bilirlər və yaxud da kənarlaşdırmağa çalışa bilirlər necəsə. Eyni zamanda bundan yola çıxaraq deyə bilərəm ki, ona görə insanlar daha az meyillidirlər mövzuda danışmağa ümumiyyətlə və yaxud da ki, öz kimliklərini aşkarlayıb bu mövzuda yaşadıqları narahatlıqları açıq şəkildə bölüşməyə. Çünki bundan bağlı şərait yetişmir, insanlar narahatdırlar bu kimlikləri ilə və yaxud da statusları ilə bağlı. Mən də belə bir şey etmişdim ki, bir dəfəsində həmin community-də olan başqa bir şəxsin bir dialoqunu və siz deməli oturmuşdular və kimsədən xəbər aldılar ki, flankəs qiçdir, belə bir sərt bir şəkildə. Və hamı başladı ki, şəxsəyə vaxtsəyədi, ay Allah, keçmiş olsun, nə olacaq indi, yəqin öləcək falan. Və insanlar inanırlar ki, öləcəklər də belə bir şey olandı və bəzən müalicə belə ya da ki, dərmə atmaqdan çəkinlər, heç nə eləmirlər. Hə, əslində, ümumiyyətlə, hal-hazırda evin qiçsə çevrilmə ehtimalı çox aşağıdır, əgər siz vaxtı-vaxtında müalicənizi alırsınızsa və yaxud da yoxlanışlara vaxtında gedirsinizsə. Çünki antiretrovirallar var, antiretrovirallar, yəni retrovirusdur, antiretrovirallarda retrovirusları qarşı olan preparatlardır, dərmanlardır. Və onlar EV-in səviyyəsini və yaxud da ki, bədəndə və yaxud qanda olan yayılmışlığını, təsirini o qədər aşağı salırlar ki, artıq testlərdə çıxmamağa başlayır EV. Yəni EV pozitiv kimi görünmür siz testlərdə. Buna da undetectable, untransmittable ola bilərlər. Yəni bu demək ki, artıq qanda görünmür ümumiyyətlə EV virusu. Amma təbii ki, bu demək deyil ki, tamamilə yoxa çıxmış olur bədəndən. Sadəcə level-ı, səviyyəsi çox aşağı düşmüş olur. Ona görə də undetectable, untransmittable, yəni test də ortaya çıxmayan və yoluxmayan səviyyəyə gəldikdən sonra belə müalicəni davam etdirmək lazımdır. Amma yəni adından göründüyü kimi artıq həmin səviyyədə yoluxmur. Bizdə PEP və PREP nədir? PEP və PREP profilaktik əslində dərmanlardılar EV virusuna qarşı. PEP post-exposure prophylaxis idi, yəni EV ilə təmasdan sonraki profilaktik vasitədir.
PrEP isə Pre-Exposure Prophylaxis-dir. O da HIV-lə təmasın əvvəlki profilaktik vasitədir. PrEP adətən tövsiyə olunur ki, HIV-lə təmas ehtimalı olacaq hadisədən və yaxud da vaxtdan ən azı bir ay əvvəl istifadə olunmağa başlasın. PrEP isə daha çox hansısa bir HIV yoluxma ehtimalı olan hadisə baş veribsə, sonraki ilk 48 saat içində ən azı bir dənəsi istifadə olunmalı və ondan sonra davam etməlidir. Azərbaycanda çatımlılıq da demək olar ki, buna çox yoxdur. Bu arada bildiyim qədərlə, hələ təzə qıçsə mübarizə mərkəzinə təzə gətirirlər deyəsən dərmanları. Hələ onda yeni eşitmişəm. Və bunu da əlavə son not kimi qeyd edirəm. Sonra da podcastı məncə yekunlaşdıraq, çox uzun getdi. Bu dərmanlara miqrantların da qətiyyən çatımlılığı yoxdur. Bir çox ölkədə olduğu kimi, yəni miqrantlar da bunu əldə edə bilməz. Azərbaycanda sadəcə vətəndaş olanlar ödənişsiz əldə edə bilirlər. Daha doğrusu edə biləcəklər, indiyə qədər bilmirəm. Sadəcə eşitmişdim ki, bir müddət sonra gəlməlidirlər. Hətta xəbərim yoxdur yeniliklərdən. Necə olacaq? Çox sağ ol Ayxan gəldiyin üçün. Sən biraz mövzunu uzatdım, amma danışdıq məncə. Təşəkkürlər.